Salam, mən biologiya müəllimi Həsənova Sevinç. Bugün sizlərlə 4-cü sınaq imtahanının suallarına baxacağıq. Gəlin keçək, birinci sualdan başlayaq. Birinci sualda deyir ki, öküz soliterinin həyat siklində parazitin inkişafının hansı mərhələləri aralıq sahibinin bədənində gedir? Biz bilirik ki, öküz soliterinin əsas sahibi insandır, aralıq sahibi qaramaldır. Və parazitlər hansı canlının bədənində cinsi yolla çoxalıb yumurta qoyurlarsa, o onun əsas sahibi adlanır. Digər mərhələləri isə hansı sahibinin bədənində gedir? Bəli, aralıq sahibinin. Deməli, bu birinci gördüyünüz, baxan kimi başa düşürsünüz ki, 6 qarmaqlı sürfədir. Daha doğrusu ikinci, 6 qarmaqlı sürfədir. Üçüncüsü finnadır, dördüncüsü yetkin fərddir, birincisi yumurtadır. Yetkin fərd və yumurta mərhələsi əsas sahibinin bədənində olacaq, yəni insanın bədənində. 6 qarmaqlı sürfə və finna isə aralıq sahibinin bədənində olacaq. Bizdən də aralıq sahibi soruşur. Cavab elədi 2-3 C variantı. Sonra ikinci sual. Bu X canlısının bədənində qılcıqlar var, qəlsəmə yoxdur, qan var, solmac yoxdur. Qanı varsa ya soxulcandır, ya qumqurdur. Çünki qan damar sistemi ilk dəfə həlqəvi qurdlarda yaranıb, tip zəlisi də ola bilər. Sormacı yoxdur deyir. Sormacı yoxdur deyirsə tip zəlisi çıxdı. Bunlar onsuz da çıxmışdıq. Qan damar sistemi yoxdur. Qəlsəməsi yoxdur deyirsə qumqurdunu da çıxırıq. Cavab oldu B variantı. Bir dənə soxulcan qalır. Sonra üçüncü suala gedək. 3-də deyir ki, xaslı hörümçəkdə zəhər vəzləri tor vəzlərinin, çay xərcəngində yaşıl vəzlərin axarı hara açılır? Zəhər vəzlərinin axarı çənə çıxıntısına açılır. Tor vəzlərin axarı qarıncığın sonuna açılır. Çay xərçəngin yaşıl bılcıqlarının axarı isə qısa bılcıqların dibinə açılır. Ona görə cavab oldu B variantı. Dördüncü sual. Gəmirici ağız aparatına malik olan həşəratların başında yerləşir. Dodaqlar başda yerləşir. Neştər məsələn arılarda var, o da qarıncığın sonunda yerləşir. Bunu götürmürük. Bığcıqlar, bəli, bir cüt bığcıq olur başda. Qolcuqlar ağız aparatının bir hissəsidir və o da başda yerləşir. 4-ü də götürürük. Yermə ayaqları qarıncıqda yerləşir. Daha doğrusu döş boğumlarında yerləşir. Birinci, ikinci və üçüncü döş boğumun hərəsinə bir cüt yermə ayağı birləşir. 5-i götürmürük. Xelisir də həşəratlarda yox, hörümçəklərdə olur. Cavab 1, 3, 4 A variantı. 5-ci sual. Boğumayaqlılar hansı yolla çoxalır? Boğumayaqlılar həm yumurta qoymaqla çoxalır, həm də diri bala doğmaqla. Məsəl üçün əqrəblər. Əqrəblər diri bala doğmaqla çoxalırdı. Qalanında yumurta qoymaqla. 6-cı. Kələm kəpənəyində bütün ayaqlarında olan boğumların sayı onun hərəkət orqanlarının sayı ilə hansı nisbətdə olar? Biz bilirik ki, kələm kəpənəyinin 3 cüt ayağı var. Bir ayağı da 5 hissədən təşkil olunub. Çanaq, burma, bud, baldır. Bir ayağı 5 hissədən təşkil olunubsa, bəs 6 ayağı neçə hissədən təşkil olunub? Buradan x tapırıq ki, x eləyir 30. Hərəkət orqanlarının sayı da 10 dənədir. 2 cüt qanadı var, 3 cüt də ayağı var. 30-un da ona nisbəti eləyir 3-ün 1-ə nisbəti. Cavab oldu D variantı. Sonra getdik 7-yə. Deyir, insanda ankilostomoz xəstəliyini törədən sap qurdların nümayəndəsi olan ankilostoma qurdudur. Ankilostoma insanın nazik bağırsağında parazitlik edir. Öküz soliterinin əsas sahibi insan, aralıq sahibi isə qaramaldır. Cavab eləyir Y variantı. 8-ci sual. Onurğasız heyvanların qan damar sistemi haqqında hansı ifadə doğru deyil? Deməli, doğru deyil Y variantı. Çünki yerdə deyir ki, qapalı qan damar sistemi olan nümayəndələrində traxeya tənəffüsü ola bilər. Qapalı qan damar olanlar, məsəl üçün, onurğasızlardan soxulcanı misal göstərə bilərəm, həlqəvi qurdları misal göstərə bilərəm. Bunlarda da bildiyiniz kimi traxeya tənəffüsünə rast gəlmir. A-da deyir, bəzi nümayəndələrində qan damar sistemi yoxdur, düz deyir. Parazit nümayəndələrdə və yaxud da ki, yassı qurdlarda, sap qurdlarda qan damar sistemi yoxdur. B-də deyir, bəzi nümayəndələrində açıq qan damar sistemi var, düz deyil. Boğumayaqlılarda açıq qan damar sistemi olur.
C-də deyir bəzi nümayəndələrində qapalı qan damar sistemi var, malikdir. Bəli, həlqəvi qurtlarda qapalı qan damar sistemi olur. Onlar da onurğasızdırlar. Onurğaları yoxdur. D-də deyir ki, açıq qan damar sistemi olan nümayəndələrində ağciyər tənəffüsü ola bilər. Düz deyir. Məsəl üçün, hörümçəkdə ağciyər tənəffüsü də var. Açıq qan damar sisteminə də rast gəlinir. 9-da deyir ki, həzm prosesinin son qalıqlarını ağız vasitəsilə kənarlaşdırmayan canlını müəyyən edin. Deməli, bunların hamısı, bu 4 variantda olanlar, anal dəliklər olmadığı üçün ağızdan xaric edir. Bir dənə exinokok xaricdir. Niyə? Çünki exinokok bütün bədən səthi ilə qida qalıqlarını xaric eləyirdi. Parazit həyat tərzi sürdüyü üçün. 10-cu sual. Yaslı qurtlarda protonefridinin gördüyü işi çay xərçəngində nə yerinə yetirir? Protonefridlərin işi ifrazatdır. İfrazatı həyata keçirirlər. Çay xərçəngində də ifrazatı yaşıl vəzlər həyata keçirir. Sayları bir cütdür, başda yerləşir. Axarlarda qısa bacıqların dibinə açılır. Sonra getdik 11-ci suala. 11. Uyğunluğu müəyyən edin. Deməli, xüsusi hiss orqanları yoxdur. Bu aiddir qaraciyər sorucusuna. Bu birinci şəkildəki ağ planaridir. Ağ planarida məsələn gözlər var idi. Ona görə götürə bilmərik A-ya bunu. B-də deyir ki, oksigeni bütün bədən səthi ilə qəbul eləyir. Bu planariyə aiddir. Suda həll olmuş oksigeni bütün bədən səthi ilə qəbul eləyirdi. Qaraciyər sorucusu isə anaerob mühitdə parazit həyat tərzi keçirirdi. C-də deyir bədəni kirpiciklərlə örtülmüşdür. Bu aiddir ağ planariyə. Ağzı bədənin ön hissəsində yerləşir. Bu aiddir qaraciyər sorucusuna. Deyə bilərsiniz, bu niyə planariyə aid olmadı? Çünki planariyanın ağzı qarın tərəfdə yerləşirdi. 7 deyir şirin sularda yaşayır. Şirin sularda yaşayanda ağ planari idi. 1-ə BSY, 2-ə AD. Cavab oldu A variantı. 12-də deyir uyğunluğu müəyyən edin. Dodaqlar insan askaridində olur. A bura getdi. Gözlər ağ planaridə olur. Bir cüt gözü var idi, pigmentli. Kirpiciklər ağ planaridə olur. Bayaq da demişdik bunu. Anal dəlik insan askaridində yaranıb ilk dəfə. Sonra qida borusu da yine insan askaridində idi. 1-ə BC, 2-ə AD. Cavab A variantı. 13-cü sual. Xaslı hörümçək üçün xarakterik olanı müəyyən edin. Bir cüt bığcıq səhv deyir. Hörümçəklərdə bığcıq olmur. Bir cüt bığcıq həşəratlarda olurdu. Bir cüt xeliser. Bunun xeliser əsasən hörümçəklərdə var idi. Baş hissədə yerləşirdi. 2 cüt pedibulb. Bunu səhv deyir. Pedibulbu bir cütdür. 4-də deyir 4 cüt gözcük. Bunu düz deyir. 5-də deyir 4 cüt tənəffüs dəliyi. Səhv deyir. 6-da deyir 4 cüt yerim ayağı. Bunu da düz deyir. Cavab oldu 2, 4, 6 C variantı. 14-cü sual. Yine uyğunluğu müəyyən eləməliyik. Tək qamçı olur yaşıl evqlenada. 25 xromatoforda yaşıl evqlenada olur. Avtotrof qidalanma hər ikisinə aiddir. Armud şəkilli forma Volvox hüceyrəsinə aiddir. Bir dənə nüvəsi, bu da Volvox hüceyrəsinə aiddir. Yox, bu hər ikisinə aiddir. Bura. Bu 5'i buraya yazdım. 2 dənə qamçısı var Volvox hüceyrəsinin. 1'ə 1, 2, 2'ə 4, 6, deyib buradaymış. 3'ə də 3, 5. Cavab oldu yine A variantı. 15-ci sual. Hansı canlı verilmiş orqanlardan yalnız 2 növünə malikdir? Soxulcanda qan damarı var, anal dəlikdə var, həssas çıxıntılarda var idi, dərəzəlik hissəsində var idi, solucanı götürmürük. Göl ilbizində qan damar sistemində var, ürəkdə var, gözlərdə var, elə avtomatik çıxdıq göl ilbizini. Sonra insan askaridində ürək yoxdur, qan damarı yoxdur, anal dəlik var. Sonra dərəzəlik hissəsi də var. 2 dənə uyğun gələn insan askaridi oldu.
Qaraciyər sorucusunda deməli bunlardan bir dənə dərəcəlik hissəsi var. Bu bir dənəsi ona uyğundur. Ağ planaridə deməli dərəcəlik hissəsi var, gözləri var, həssas çıxıntıları var. Ona görə ağ planarini də götürmürük. Cavab oldu C variantı. 16-cı sual. Yaşıl evliliğinin bir organoidinin daxilindəki bəzi maddələrin miqdarı 3 dəqiqədən bir ölçülərək nəticələr ölçümü ardıcıllığı ilə cədvəldə qeyd olunub. Bu organoidin funksiyası nədir? Deməli, nişasta daha kiçik monomerlərə parçalanıb. Çünki biz buradan bilirik ki, glikoza monomerdir. Nişasta isə polimerdir. Sonra ikinci analizdə artıq yəqin ki, qidalanıb miqdar artıbdır. Bu parçalanma yəni ancaq həzm sistemində gedə bilər. Yəni fotosintez ola bilməz, ifrazat ola bilməz. Sidik cövhərindən danışardı, ifrazat olsaydı. Yaşıl evliliyin deyir, yox. Yaşıl evliliyində ancaq gedə bilər həzm. 17. Uyğun olmayan ifadəni müəyyən edin. Həşəratlar sinfinə uyğun deyil tarantul. Tarantul hörümçəklərə aiddir. Bir də Məryəm qurdu. Məryəm qurdu da xərçənglərə aiddir. Cavab oldu A variantı. 18-də deyir ki, şəkildəki həşəratlardan tam çevrilmə ilə inkişaf edənlərin qeyri-tam çevrilmə ilə inkişaf edənlərin nisbəti necədir? Buradan bir dənə çəyirtkə qeyri-tam çevrilmə yolu ilə çoxalır, qalanları tam çevrilmə ilə çoxalır. Biz bilirik ki, qeyri-tam çevrilmədə yumurtadan çıxan cavan canlı yetkin fərdə oxşayırdı və onlarda bu mərhələ olmurdu. Tamın qeyri-tama 3-ün 1-ə nisbət olacaq. Y variantı. 19-cu sual. Hansı qurdun aralıq sahibi bir ədəd ayağa malikdir? Deməli, öküz solterinin aralıq sahibi qaramalda 4 dənə ayağı var. Qaraciyər sorucusunun aralıq sahibi isə kiçik gölməçə elbisidir. Onun da bir dənə ayağı var idi. Sonra deməli, digərlərinin isə 2 dənə ayağı var. 2 və yaxud da ki 4. 20. Kalmarın qısa qolcuqlarının sayı qədər sormaca malik olan öküz solterlərinin bədənlərində maksimum neçə boğum olar? Kalmarın 10 dənə qolcuğu var. Bunlardan ikisi uzundur, 8-i qısadır. İndi bizə deyir ki, 3 pilləli sualdır bu. Qolcuqların sayı qədər sormaca malik olan öküz solterinin. Bir öküz solterinin 4 dənə sormacı olur. Bəs 8 sormacı olan öküz solteri, 8 sormacı neçə öküz solterində olar? Buradan tapırıq ki, bu öküz solterinin burada 2 dənə öküz solteri var. Sonra bizden soruşur ki, bax bu 2 öküz solterinin bədənində maksimum neçə boğum olar? Bir öküz solterinin bədənində maksimum 1000 dənə boğum ola bilər. İkisində də 2000 dənə. Cavab oldu C variantı. 21. Volvoxun bir hüceyrəsi öz forması və quruluşuna görə hansı canlıya daha çox oxşayır? Xlamdomonadaya oxşayır. 2 dənə qamçısı var və armud şəkilli formada olur. 23. Deyir ki, X qurdunda 2 dənə sormacı var, qan damar sistemi yoxdur, boğumlu bədəni yoxdur, ağzı var. Y-də 4 dənə sormacı var, təkcə boğumlu bədəni var. Z-də isə 2 dənə sormacı var və bunların da hamısı onda mövcuddur. 2 dənə sormacı varsa bu qaraciyər sorucusudur. 4 dənə sormacı varsa öküz soliteridir. 2 dənə sormacı var, qan damar sistemində varsa bu həlqəvi qurdun nümayəndəsidir. Tip zəlisində də bilirik ki, bədən önündə və sonunda 2 dənə sormacı var. Ona görə cavab olur A variantı. 23-cü sualda deyir ki, 15 ağ planari və 15 dişi askaritdə birlikdə neçə yumurtalıq olar? Biz bilirik ki, 11 ağ planaridə də 2 dənə yumurtalıq olur. Sonra nəyi soruşdu? Dişi askarit. Askaritdə də 2 dənə yumurtalıq olurdu. Ona görə cəmlərini toplayırıq. 15 üstə gələk 15 bərabər eləyir 30. Deməli 30. Hərəsində də 2 dənə yumurtalı olduğuna görə 30'u vururuq 2'ye. O da bərabər eləyir 60. Cavab oldu 60. Bunu da belə bir tərəfə görsəsin. Sonra
24'te deyir, əgər may böcəyinin ürəyi 5 kameradan ibarətdirsə, onda onun ürəyində cəmi neçə dəlik olar? Aha, bu sualı çox adam səhv yazır. Çünki kitablarda yazılırdı ki, may böcəyinin ürəyi çox kameralıdır və hər kamerasında 2 dənə dəlik olur. Amma indi gəlin bunun şəklini çəkib. 5 dənə kamera deyir. Gəlin bu birinci kamera olsun. Bu ikinci kamera. Bu üçüncü kamera. Bu dördüncü kamera. Bu da beşinci kamera. Biz bilirik ki burada bir dənə damar var. Bir dənə də damar gəlir, düz buradan çıxır. Arteriya da buradan çıxsın. Aha. 2 dənə o kitablarda yazılan dəlik bax uz hissələrdə yerləşir, bu hissələrdə. Hətta gəlin bunu başqa rənglə işarələyim. Aha. Bir dənə, 2 dənə də o kitablarda yazılan dəlik uz hissələrdə yerləşir. Baxın 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. İndi biz bilirik ki bu kameralar bir-birinin ardınca gəlir də. Qan buradan tökülə-tökülə gəlir, arteriya ilə çıxır. Burada da bir dənə dəlik var. Bax, burada da bir dənə dəlik var. Burada da biri var. Burada da biri var. Burada da var. Bu belə səliqəsiz ama burada da biri var. Hətta burada da. Deməli, dəlikləri sayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. Burada nəzərə alın ki, bir dənə vena damarı girir. Bir dənə daha doğrusu deşik var. Burada da bir dənə var. Arteriya damarının çıxdığı yerdə də bir dənə deşik var. Elədi 16. Əgər kameraların sayını başqa bir canlı da daha çox versə, onda bu üstündən hesaplayarsınız. 3n plus 1. 3n plus 1 ilə də hesaplayanda cavab eləyir 16. Все. 25-ci sualda deyir ki, infuzor tərlikdə olub adi ömürdə olmayanlar. İnfuzor tərlikdə tullantı dəliyi var idi, hüceyrə və ağız var idi, bir də kirpiciklər var idi. Ona görə cavab eləyir 2, 3, 5. 26-da deyir, hansı qurtların yumurtalarının inkişafı üçün mütləq su mühiti lazımdır. Birincisi qaraciyər sorucusu. Qaraciyər sorucusu bilirsiniz də, əsas sürfəsi də suda inkişaf eləyirdi. Suda yaşayan ilbizin bədəninə girirdi. Yəni onun inkişaf şəkli su ilə əhatə, su mühiti ilə əlaqəli olur. Bir də Aplanari. Aplanarinin yetkin fərdi də elə suda yaşayır, suda həll olmuş oksigenlə tənəffüs eləyir. Yumurtaların inkişafı üçün də mütləq su mühiti lazımdır. Cavab oldu 2, 3. 27. Uyğunluğu müəyyən edin. 3 cüt yerimi ayağı var həşəratlarda. Sonra 4 cüt yerimi ayağı hörümçəklərdə. Ayaq qolcuqları əsasən olur hörümçəklərdə. Çənə ayaqları xərçəng kimilərdə. Qəlsəmələr yenə xərçəng kimilərdə. 1-ə D-yi, 2-yə B-si, 3-ə A. 28-ci sual. Deyir, bu parazit qurd insanın ağciyərlərini zədələyərək öksürək yaradır. İnsan öskürdükdə bəlğəmlə onun ağız boşluğuna gəlir. Sualı da bizə deyir ki, bunu aşağı edeyim. Bunu aşağı gəlmədi. Bu hansı parazitdir və hansı tipin nümayəndəsidir? Bu insan askarididir. İnsan askariddə biz bilirik ki, sapqurtların nümayəndəsidir. Askarid, sapqurtlar. Sonra 29-cu sualda deyir ki, yassı qurtlarla müqayisədə bu tipin nümayəndələrinin həzm sistemində hansı orqanlar ilk dəfə yaranıb? İlk dəfə bunlarda dodaq və yaxud da ki, dodaq çıxıntısı, dodaqda yaza bilərsiniz, dodaq çıxıntısı da daha sonra yaranıb qida borusu, bir də anal dəlik ilk dəfə meydana gəlib. Anal dəlik. 30-cu sual.
Deyir, əgər insanın bağırsağında parazitlik edən bu qurdlarda cəmi 150 dodaq çıxıntısı varsa və erkək fərdlərlə dişi fərdlərin sayı bərabərdirsə, onda bu qurdlarda cəmi neçə yumurtalıq sayı olar? Bu da 3 pilləli bir sualdır. Biz bilirik ki, bir insan askaridində 3 dənə dodaq olurdu. Birində yazıram, birində 3 çıxıntı olurdusa, bəs neçəsində 150 çıxıntı olar. Biz buradan tapırıq ki, bizim 30 dənə insan askaridimiz var imiş nazik bağırsağımızda. Və sonra deyir ki, erkək fərdlərlə dişi fərdlərin sayı bərabərdir. Yəni 2x bərabərdir 30. Buradan da x'i tapırıq ki, x 15 imiş. 15 dənə dişi fərd var imiş, 15 dənə də erkək. Sonra deyir ki, onda bu qurdlarda cəmi neçə yumurtalı olar? Saf qurdlar ayrı cinslidirlər. 15 dənə yumurtalıq 15 dənə dişinin bədənində olacaq. Bir dişinin bədənində 2 dənə yumurtalıq olur. Bəs 15 dişinin bədənində neçə yumurtalıq olacaq? Oradan x'i tapırıq ki, x eləyir 30. Burada da cavab 30 oldu. Beləliklə bu sınağın da sonuna gəldik.